Selamlar ve saygılar bütün hörmətli izleyicilerimizə. Bu gün də başqa bir Güney Azərbaycanın baxış proqramı ilə sizlerle birlikte olacaq. Bu günümüzün qonağı Sayın Salih Bey Yıldırım, Güney Azərbaycan İstiqlal Partiyasının sözçüsüdür. Sayın Salih Bey, siz de buyurun izleyicilerimizə selamlar. Sonra başlayaq bugünkü bərnəmə ilə ilgili danışığımıza. Çok sağ olun Sayın Aras Bey. Ben sizi ve eləcə də iştirakçıları ve bizi daha sonra izleyen herkesi burada salamlıyor ve saygılarımı sunuram. Sayın Salih Bey, bildiğiniz kimi demeli İran adlanan siyasi zindanın sınırlarının hemen bir tarafında Afganistan'da Taliban tamamıyla orada ülkenin kontrolünü eline geçirmiş ve tabiaten bunun da etkisi indi bize de ister istemez olacaktı. Özellikle de ki demeli Orta Asya'da olan Türklere. Ama bununla yanında yani zaman zaman İrançı ve İran'a bağlı kurumlar, teşkilatlar, şahslar ve elə diyelim ki isterse opozisyon veya hukuki isterse mesela bu işgalçı rejim. Yani millet belə istiyor ki bu İran'a bağlı ya ki güya ki mesela biz gerek bütün əllərimizlə bu zalim vilayeti saxlayaq. Çünkü o mesela əgər saxlamasaq, hamımız sarılmasaq birbirine yani güya ki bizim de durumumuz olacak. Yani təbiətən bunu elə o zaman Suriyenin de məsələsində kullandılar. Mesela Irak'ta da, mesela Zimbabwe'de de bir şey olsa təbiətən faslar bundan kullanacaklar. İstedik ki özellikle bu Taliban meselesinde Afganistan ve de bu İran şehirlerinin böyle taktiklerden ve tekniklerden çizdiler bizim milletimizi İran'a ve İranlılara bağlayalım. Sizin de fikriyle eşitmek isterdim. Buyurun Sayın Salih Bey, söhbət sizde. Yani bu son noktadan gireyim Sayın Aras Bey. O, evvela İran işgal rejimi ve ona bağlı olan bütün düşünce gruplar ve düşünceler yani İran işgal rejiminin altyapısını teşkil eden düşünce her daim her bir meseleden böyle bir faydalanma çalışmaktadır ki ha mesela bu oldu gelin Barcelona'cak birleşsek böyle olur filan olsun her bir şeyden özlerini korumağa öz işgalini tahmin etmeye çalışıyorlar. Taliban diyorsa ne olacak? Biz 40'ı zaten Taliban hakimiyyeti altında da. İran'da Taliban tezelikti. Yani bu Cumhur İslami ile Taliban'ın ne farkı var? Sen sen elip bu elipti. El kesip bu kesipti. Şallah vurup bu vuruptu. Yani onların en vahşicesini biz yaşamışız. Bilirsiniz şeyde Afganistan'da teze başlıysa yani 20 yıl bundan evvel bir balaca süre sürdü sonra indi tezden başlıysa biz 40 yıldır bunu yaşamışız. Yani Taliban'ın bize İran işgalinin altında olan milletlere ve İran adlanan bu coğrafyaya tesellüğü yoktu. Çünkü 40 yıldır Taliban'ın hükmü altında. Adları Taliban'da, adı Hizbullah'dı, adı mesela Hizb-i Cumhur-i İslam'ıdır, adı Xameneydi. Mesela Malla Beraber de Xameneydi. Eyni düşünce, eyni felaket, eyni bedbahçılık, eyni demek şey, 40 yıldır bize olanlar indi Afgan coğrafyasında, Afganistan'da. Tabii ki geçen defa da Oğuz Bey meseleye işare edildi. Afganistan multikulturel bir yerdi. Yani esasında çoğunlukla Türk coğrafyasıdır. Orada Türk devletlerinin, devletçiliğinin altında olurdu. Ve Türkistan'ın bir parçasıdır demek. Ve bu peştunlaştırma, yani bu adın altında peştunlaştırma, Türklerin canlanmasının, güçlenmesinin karşısına almak için bir tabii ki taktiktir. Bir oyundur, bir faciadır. Bu olacak. Ama bu içerisinde desine ki İran'a tersir koyacak, ay İran parçalanacak, aynen filan olacak, ay Taliban geldi, hoku geldi. O hoku 40 yıldır burada bize hükmeliyipti. 40 yıldır Taliban'ın bütün maddeler ondan daha da şiddetli formada bir çadrasını saçı görüşen adamı ihravanlarda sürüyüp apaptardan asıpla görmüş. Gülleyipler görmüş.
demək insanların əllərini kəsiblər, görmüşdür. Şallaqlayıblar, görmüşdür. Demək maşın altına qoyublar, parça eləyiblər, qısas alırıq deyə görmüşdür. Yəni Həcər formasında demək o daş dönəmi sistemində faciələri xalqın başına gətiriblər. Bu olubdur. Bunun yəni bizə bir təzəliyi yoxdur. Ondan istifadə edir. Burada bir şey var. Araz bəy, mən biləyorum. Təsvirdə, televizyonda, səhifədə nəsə bir şey görsənir. Hə, indi getdi. Ola yazılır. Bəzən çox uzun yazılır. Onlardan ola bilər, amma onun zatı yoxdur. Buyur. Gördüm, kəsirdi təsviri, ona görə dedim, bəlkə təsvirdə də, görüntüdə də şey olar. Yəni ki, bu məsələ keçərlidir. O ki, Taliban gəldi, gələn durun Cumhur İslamının da aslında, ay, İran parçası, cəhənnəmə kimi parçalansın. İşqalçı, mən istəyirəm zaten, bu işqalı da verin, işqal, və Taliban da 40 ildir İranda hökm edibdir. Heç bir şey İrana siyasi olaraq, yəni yönəticiliyi formasında filan da bir dəyişiklik olmayacaq. Çünki 40 ildir zaten bunun altında. Amma bizə nə olacaq? Bizə Güney Azərbaycanın açısından Oğuz bəy keçən proqramda danışdı, məsələni açıqladı. Bu Güney Azərbaycanda elə bir təkib əki buraxmayacaq. Buraxa bilməyəcək. Zaten Talibanlar sünnüdür. Bizim də millətimiz ümumiyyətdə İran adlanan yer ümumiyyətdə və Azərbaycan ümumiyyətdə, Cüney Azərbaycan ümumiyyətdə şey olduğu üçün Taliban burada bir şey baza qazana bilməyəcək. Amma bizim dövlətlərimizdə, yəni Türk dövlətlərindəki genəldə bunlar sünni məzhəblidirlər. Üzbəkistan, Qırqızistan, Qazaxistan, Türkmenistan və hətta Azərbaycanda da fundamental zihniyyəti, irticanı, fundamental irticanı, yəni ən dəhşətli irticanı necəkdir oralarda canlanmasına şahid olacaq və buna əlbəttə zəmin var idi. Tacikistan, baxın Tacikistan da daxil Asiyada, yəni bula olacaq Orta Asiyada. Tacikistan, Qırğızistan, Qazaxistan, Üzbəkistan, Türkmenistan və dolayısıyla demək Qafqazlara da demək bu məsələ sıçrayacaqdır. Çünki səbəbi nədir? Sıçrayacaqdır. Biz İslam irticasını, İslamı demirəm, amma İslam irticasını, din irticasını, biri dinçidir, müsəlmandır, kristiyandır, yahududur, dinini yaşayır, Allah'ın ilə ibadət edir. Bura hamının sayğısı var. Biz zaten müsəlman. Biz millət olaraq Azərbaycan. Müsəlman dinimiz İslam. Məsəbimiz də Şiədir. Hamımız da müsəlman ailədən gəlmişik. Mən uşaqlığımda gəncliyimi Cumhur İslamının bu cinayətlərini görmədən əvvəl biz məcidlərdə namaz cəmaətdə demək oruçluqda, məhərrəmlikdə cəmaəti oruçluqda gedib gecələr oyadardıq, o başlandığı üçün üstünə yuxuya qalmasınlar, səhər səhər mən azam verərdim. Mən özüm müəzzin idim, azam verərdim ki, səhər başladı da yeməyi durdurum. Səhər azanı başladı. Axşam azanı verdi, iftar başladı, gedin. Yəni ki, bizim İslamla bir sorunumuz yoxdur. Amma irtica ilə var. İrtica, əndi SSR-i, yəni Sovyet Union, ya deyək ki, İttihad-ı Cəmaəd-i Şurəvi, Sovyet Sosialist Birliyi, SSR-i deyək ki, Respublikalarla, ki, indi olub birliyi adlanır. Bu yönətim altında din təbii ki, baskı altındaydı, din tədris olunmurdu, zorla xalqın inancından uzaqlaşdırılıb və 80 il sürəcində bunlarda müsəlman olduqlarına rağmen heç bir qaynağa əlləri çatmadığı üçün dinə ciddi bir həvəs var. Yəni, istəyirlər, dindən öyrənsin, təbii də haqlarıdır. Amma bu arada 80 il olduğu üçün daha dindən o qədər uzaqlaşıblar ki, xurafətə keçibdir. Yəni, siz gedin, məsələn, Azərbaycanda görürsünüz, məsələn, dua yazın. Güneydə bu dua yazılan zat yoxdur. İran adlanan yerdə heç bir yerdə siz görməsiniz, keçdim, birbirinə dua yazın. Hə,
40 yıl bundan qabaq var idi. Ama indi yok. Şah döneminde var idi. Dua yazardılar. General mesela filan kes dua yazsın. Behman eləsin. O birisi mesela de ki filan pirin faydası çok yaxşıdır. O əlac eləyir. Behman eləyir. Yani, ama maalesef Qazaqistan'dır, Türkmenistan'dır, Üzbekistan'dır, Tacikistan'dır, Qırğızistan'dır, Dağıstan'da Müslümanların içinde ve Azerbaycan'da bu var. Yani ki, Azerbaycan'da dinçler daha çok hurafidir. Onun hala Azerbaycan'ın güneyle çok yakın irtibatta olduğu için belli ölçüde dine aydınlık var Azerbaycan'da. Azerbaycan Cumhuriyeti'ni deyim. Kuzey Azerbaycan'ı deyim. Ama mesela Türkmenistan'da, Kazakistan'da, Kırgızistan'da buralarda belə bir irtibat körpü kurulmadığı için o dinçiler daha mürtece. Yani 80 yıl, 100 yıl bundan qabağın babasından axıb gəlibdi, bir rəvayəti çeşidibdi. Bir piti çağazı görəndə, mesela ben çok piti çağazın üstünde mesela Ərəb əlifbasında size yaman da yazsan onu öpür, deyir ki Quran deyir. Bağ, asıl bağlı bu kadar yani irtica hakim. Orada bu Taliban'ın zihniyetinin bölmesine tabii ki şərait imkan var. Taliban orada canlanacak. O irtica da, o cəhli de bunlar böyürler de. Mallalar zaten cəhli de. Cəhl hakim olan yerde fark edemez kilisə de özüldür. Keşişler de özüldür. Xaxamlar da özüldür. Ne kadar cəhl olsa cəhl elə o deyil ki. Məsələn, Qazaqistan'ın indi keçsə təhsillilerini istəsək şey eləyək. Qazaqistan'ın əhalisi sayına görə, əhalisinin sayına görə təhsil almış yüksək ali təhsillilerinin sayısı 10 dəfə İrandan çox. Millet, milli sayısına görə deyirəm. 10 dəfə İrandan çoxdur. Azərbaycanın ali təhsilli, Kuzey Azərbaycanın ali təhsillisinin sayısı demək İran işgal rejimiyle, İran adlanan yerine veya mesela Afganistanla müqayisədə ali təhsillisini say hesabla milletinin adına görə ali təhsillisi 20 dəfə İrandan çox. Yani orada herkes üniversiteler bitiribdi Azərbaycan. Herkes üniversiteler bitiribdi ve üniversiteden de əlavə doçantı vardı, bunun doktorantı vardı, post doktorantı vardı, profesörü vardı, akademisyenleri vardı vesaire. Ama buna rağmen yani cehalet fakat o da hiç yettik üniversitede bir şey okuduk, biz aydınlaştık. Yo, onu öğrenebiliriz. Onu herkes öğrenir. Yani gidip üniversitede mesela matematik okusun, şim okusun, fizik okusun, her hangi bir sahə. Ama din sahəsində bir boşluk olubdu. O boşluğu maalesef heç Azerbaycan devleti de doldurabilmekti, heç Qazaqistan obisi de doldurabilmekti. Ona göre görürsünüz ki, istiqlaldan sonra şiddetle oralarda o dinçilik, mesela ben Qazaqistan'da olmuşam, görmüşüm bunları, otururlar süfrede, süfrede otururlar, İslam'dan bildikleri nedir? Yerli içiler, ahlara filan yerinde, bir defa gəlir Allah-u Ekber deyip başlıyor. Yerli içirler, Allah-u Ekber deyip sonra da Allah-u Ekber deyip. Bu Allah-u Ekber'den ötürü ama adı böyle. Azerbaycan'da da eyni. Mesela ben görmüşüm ki profesör, doktoram görmüşüm ki post doktorant da adam. Yani Azerbaycan'da deyilsin mesela dünyada belki ondan mesela ona tay elmi səviyyədə adam belki dünyada 50-60 tane vardı. Ama mesela dinə gələnə baksana ki əlin dişmişim ki nə qədər irtica geride qalıb. Dedim deyip ki filan pirə gedəcəm, uşaqları aparacağım, o pir deyirlər ki, çox şeydir, təhsili çoxdur, möcüzədir. Yani, belli de ki, kimin ölüsüdür, nə gətiblə düzəldir. Yəni, bu xurafatdə saxlamaq istəmirəm ki, orada xurafatın, cəhlin, din açısından bizim bir şansımız oldu ki, biz demək 78-79'larda biz İslam'ın değişik formalarıyla tanış oldu. Yani İran adlanan yerde sadece bu mallar şeyleri değildi. Orada mesela deyelim ki Taliban'ın düşüncesiyle Bazırgan'ın
İslam'a bakış düşüncesinin, Nehzat Azad'ının, ondan sonra Müvehhidinin, ondan sonra Armağan-ı Müstezafin, ondan sonra Mücahidin-i Halkın, ondan sonra Mütehheri, Eşeriyyatı. O kadar dine değişik değişik bakışlar var idi ki, bizim halkıda o bakış açısı dine göre değişti. Ama şeyde Azerbaycan'da veya Orta Asya'da bu devletlerde bu olmuyordu. Hele de olmuyordu. Ve bizim benim inancıma göre bu Orta Asya'da çok güçlü formada problem yaratacaktı. Yani toplumlarda fanatik zihniyetin artmasına sebep olacaktı. İrticanın artmasına sebep olacaktı. O devletlerimize sorun yaratacaktı. Ve Azerbaycan'da da olacak. Azerbaycan'da şimdi biz baktığımızda bakıyoruz, görüyoruz ki bakın Güney Azerbaycan'da siz kimseyi tapabilmezsiniz. Siz çıksın desin Ağam Khamenei. Ama Kuzey Azerbaycan'da bunu tapırsınız. Niye? Ona göre ki hele Azerbaycan müstəqil, yani din merkezlerini müstəqil eləyə bilmiyordu. Bizim esas meselelerden ki devletimiz görmelidir. Din, yani Azerbaycan'da, Güney'de de, Kuzey'de de. Biz o din merkezlerimizi özümüzün din merkezlerimiz olmalıdır. Azerbaycan'ın din merkezi olmalıdır. Şia merkezi, elmi merkezi, tələbə bölsün, almışız versin, üniversite açsın. Azerbaycan üniversiteleri açılmalıdır. Elə Təbriz'de de, Bakı'da da. Bu gelip Qumda bizim cevanlarımıza apar, beyinlerini allatıp cehaletle, irtica ile doldurmasın. Doğru. Bu olmadığı süreçte o 80 il dine karşı aparılan baskıda ac kalmış, dini gören dediğim bir çağızı gören de ki, orada Elif Bacı, Ərəb Elif Bacı'nda bunun belki nenesini de söyle, onu götürür, öpür diye Kur'an'ın parçasıdır. O kaçacak Khamenei'nin kucağına. O diyecek ağam Khamenei. Çünkü o bilmiyor ki, o dini sevir. O bilmiyor ki, onlar ne fitne aparırlar. Buna göre Azerbaycan bir siyaset yürütmelidir. Elə o Türk dünyasının, Türk devletleri de özlerinin din mərkəzləri olmalıdır. Bizim milletimiz müsəlmandır. Kim seçilsə bu milletin diniyle mübarizə eləsə, bu millətə hükm eləyə bilməz. Doğru. Ancaq bunu müsaadə eləməyəcək. Pas gəlsin bizim bu dini hissiyatımızdan sümürgəçi kimi istifadə edib onu sömürsün, xalqımızı əsarətə çəksin. Bunu boyunduruğu altında saxlasın. Bunun özünün mərcəri təqlidi olar, özünün alimi olar, özünün üniversitesi. Yəni gerek İslam üniversiteleri açılır. Və çıxan mallaların, getirdiler ki, mallalar harada canlanır. Mallalar dediğim kimi irtica olan yerdə, xurafat olan yerdə. Ondan şeye geçti, indi hətta İran adlanan yerdə görsünüz ki, dindən qaçış vardır. Yəni bu mallaları hər şeydən çox təhqir edir. Niye? Çünkü olan mahiyyatını görürler. Ama bunu o birisi yerlerde görmedikleri için maalesef o mənfi təsiratı olabilecek, görünecektir. Diye ne etmeliyi? Desek Azerbaycan siyasileri yönetimi ve elə də Türk devletleri yönetimi dini bağlarını İran, Afganistan kimi, Ərəbistan kimi mürteci ölkələrdən kopartmalıdırlar. Doğru. Din kimsenin insarında değil ki. Kur'an vahid bir tane Kur'an'dır. Ama bunu herkes öz ağzıyla Talikan'ı bir cüt təbir elibdir. Şeriatı bir cüt təbir elibdir. Bazırkan bir cüt təbir elibdir. Khamenei bir cüt hem, Hümeyni bir cüt təbir elib. Şeriat Mirah bir cüt təbir elib. Bunu sen getir Azerbaycan'ın özünün öz mənası olsun, öz təbiri olsun, öz mərkəz olsun ki, üniversitelerində açsınlar, oxusunlar. Bunun tarixi olarak bu ayə nə zaman gəlibdir, bu hansısı hansısından əvvəl gəlibdir, hansısını nəhv eləyir, hansısını təkmilləşdirir. Öz eğitim sistemin olursa, onda o mərkəz, din de səninkidir. Yani Azərbaycanın dincisi Azərbaycana xiyanət eləməyəcək ki. Amma Azərbaycanın dincisi İranın qulluğunda olanda Azərbaycana xiyanət eləyəcək. Niyə? Çünki o dinə xidmət. O deyir ki, məsələn Allah'ın yolunda gedir də. Ona görə də Fars onun o dini hisslərindən istifadə edərək onu öz istismarına və istimarına çəkməyə çalışacaq. Buyur. Sayın Salih Bey, çox təşəkkür edirəm. Həqiqətən çox gözəl buyurdunuz. Mən də istərdim ki, elə qısa olaraq, indi necə ki, hər ölkənin özünə görə bəlli sahələrdə
mərkəzləri var ki, öz adamla yetişdirir və o təbiətən yetişdirdiyi də o olur onunki. Amma siz hesab edin, yəni bir ülkənin, bir ailənin öz yəni yönətimi, eğitimi olmayanda, o uşaq gedib ayrı yerdə eğitim olanda, o genetiki olaraq da sənin olanda, amma ideolojik olaraq o ailənin olur. İndi eynən bizim məsələn himmətlər kimi, mehrəlizadələr kimi, bunlar haranın mərkəzində məsələn deyib yetişdiriblər özlərini, deyiblər pas mərkəzlərində yetişdiriblər. Amma genetik olaraq kimindilər, məsələn Azərbaycanlı. Amma baxaq görək, bunlar ideolojik olaraq da Azərbaycana çalışırlar. Xeyr, o etdiyi əməllərindən və gördüyü işlərindən bunlar əksinə Azərbaycana əleyhinə, ki bizim anamız olar və türk millətdir bizim atamız olar, onların yan kəsimliklə, yanı yoxluğuna çalışırlar. Bu, onların varlığından dolayı biz həmən-həmən yoxluğa gedirik. İkinci Konya getirdim Sadık Bey. İkinci konu, Güney Azərbaycan Milli Hərəkatində siz Güney Azərbaycan Milli Hərəkatının daha güclənməsini və daha bu millətin xəlasını və rifahını siz bir dənə təşkilatın deyəlim ki, sözcüsü və başkanı olaraq nədə görürsünüz? İndi məsələn, təbiətən bizim vətənimiz işğaldadır, millətimiz əsarətdadır. Fərdi elə hər kəs götürək, məsələn, hər kəs elə bir yerdə məşğul olsun, bunu belə görürsünüz və yaxud ki, təşkilatı görürsünüz. Və bunu mən istərdim ki, elə böyük ölçüdə də elə bunu bir türlü buna elə giriş yaparsınız, elə dünya səviyyəsində də siz elə bu məsələyə bir türlü giriş yapın və öz fikirlərinizi izləyicilərimizlə paylaşın. Buyurun. Çox sağ olun. Təbii ki, organizə, yəni dünya hər halda bir düzən var, bir düzən qurulub, bir düzən üzərində getməkdədir. Özəlliklə də biz Güney Azərbaycanın vəziyyətində danışsaq, bizə bir sistem hakimdir. Yəni bu bir sistem. O sizin elə keçmiş söhbətinizin hamısına da mən bunu deyim ki, münasibətim doğrudur. Yəni ki, o genetik şey olmaq bir şeyi təyinləşdirmir. Düşüncəsəl olaraq, deyək, məsələn, bizim 30 il bundan qabaq indi əlbəttə şeydən düşübdü. Danışanda deyirlər ki, Xamenei türk olsun. Biz birinin türk olub olmaması ırkçı deyilik ki. Biz düşüncə olaraq, inanc olaraq türk toplumuna, türk xalqına, türk millətinə nə edibdi, onları mənşəyə qoyuruq. Çox türklər var ki, bizi işkəncə edirlər. Bizi Təbrizdə indi zindan asalan İttilatın məmurudur, o da türkdür, Azərbaycanlıdır. Biz onun türklüğünü tutub da bu bizimkidir, yaxşı işkəncəcidir, ya yaxşı oğrudur, yaxşı qatildir. Zadımız yoxdur. Maalesef görürük ki, məsələn, burada bir dənə görsən ki, bir pastarı məsələn, ölübdür. Gözündə ki, matəm tutubdur, şəhidimizdir. Qamır ha? Niyə ki, məsələn, tüydür və ayəmən tüydür ki, elə sənin evladın xiyabanda güllüyə qoşan, elə mən pastarı. O zamana kimi ki, beyin olaraq, düşüncə olaraq, demək, işğalçısının və yadların qulluğundadır. Onun o türk olub olmadığı şey deyil. Hətta İstiqlal Partiyasının nizamnaməsində diqqət eləsəniz, bu demək, Fars şövünizmini, Fars işğal rejimini tərifləyəndə o siyasi yönətimini hədəf alır ki, bunu idarə edən milliyyətindən asılı olmayaraq Fars kültürünə, Fars demək, ideolojisinin əsasında yürüdülən siyasətə xidmət eləyənə, indi bu türk olur olsun, ərəb olur olsun, dəliş olur olsun, nə olursa olsun, ona Fars şövünizmi, Fars işğal rejimi deyil. Bunun təpəsində olsun, Fars olsun, ya türk olsun, heç bir şey dəyişməz. O zaten də bunlar bunu belə istifadə eləyiblər. İndi gələk məsələ ki, bununla qarşı Azərbaycan bizə də gəlir ki, hamı deyir, təşkilatlanmaq mübarizədir, nə cür təşkilatlanmaq və filan filan. Əlbəttə ki, təşkilatlanmaq lazımdır. Yəni, biz bu sistemlə nədə tərəfi, bunun ordusu var, ittilatı var, bunun ustandarı var, hərmandarı var, bunun sərbazı var, bunun rahnımayran enerjisi vardır, gəlib şərait qoyub, deyir ki, maşını belə sürgünlə, buradan geçinlə yolun belə təyinləşdir. Bu bir sistem. Təbii ki, sistemlə fərddan savaşaraq, fərd demək, kişisə təkər-təkər biz dursaq bundan şeylə, heç bir şəhərdə eləyə bilməyik. Anarşizmdən
başka bir şey olmaz. İndividualizmin sonucu anarşidir. Yani olar mesela burada bir muhalefet ediyorsan, orada bir söz diyorsan, bunun ucu bucağı olmaz, bunun bir hedefi olmaz, stratejisi olmaz. Tabii ki bu zulüm için sistemdi, teşkilattı, bize hakimdi, bunun devleti var, bunun kabinesi var, bunun kadri var, bunun demek medyası var, bunun yani her bir şey sistemlidir. Ve siz diyenler mesela ordu bilenen vur diyenler de hamı vurur. Biri vursun öbürü vurmasın değil. Vur emri gelende onun besici de, onun sipahı da, onun intizamatı da, onun ateşi de, onun nilu havaisi de, onun ittilatı da hamısı vurur. Hatta böyle onun havadarı mescitte gelip sadece kuru havadarı da görsen taşı götür vurur. Çünkü vur emrini verdi. Bes bu bir sistemli. Siz sistemle sistem formasında savaşabilirsiniz. Biz de bunun karşısında hiçbir yolumuz yoktu. Biz müteşekkil olmalıyız. Teşkilatlanmalıyız. Sırf buna göre de geçen 100 ilde teşkilatlanmanı, siyasileşmeyi, formalaşmayı çok kötü şeylikler, tatlı gelipler. En iyilikler ki hamı özünü evvel bu pislikten temizlesin. Çıkıp diyor ki ben hiçbir teşkilata da bağlı değilim ama böyle düşünüyorum. Yok, yanlışın orada da sen orada kurban gitmişsin. Bedbahtçılığın oradan başlıyor. O noktadan başlıyor ki deysen ki hiçbir teşkilata bağlı değilim. Sen gene bir teşkilat olsun. Çünkü bir karşında bir teşkilat var. Tek tek biz bundan başarabilmeyiz. Biz gücümüzü bir yere yırdığımızda da müteşekkil hareket elədiyimizdə de, harmonik hareket elədiyimizdə de ki o güc mərkəzlərini ələ keçirib ve yine de ələ keçirilmədən sonra o sistemi devam eləməli. Yani ben getdim oldum deyək mesela aldım fərmandarını aldım fərmandarı yendirdim, obisini dağıttım filan elədim, çekilib gelersen veya mesela orada senin kifayet kadar kadrın olmaz, sistemin olmaz, idarəçin olmazsa o da o fermanlar olmasa bir işe yaramaz. Yani sen özünü de idare edemezsin. Neticeden biz bu sistemi istedik def eliye, müşkali istedik def eliye, onun yerine bir Azerbaycan sistemi koyar. Yani bu teşkilat sabah devlet olacak. Siz devletçiliği indiden temrin edirsiniz. Siz bakın dünyada bugün devletler partilerin elindedir. Bir gün, mesela 5 yıl bu partidir. 5 yıl öbürsü partidir. Seçim geldi. 4 yıl budur. 4 yıl odur. Yani müteşekkil olublar, bu partilerin içinde yetişipler, kadrolaşıplar, bunların her sahada mütexessisleri var, adamları var, profesyonelleri ve amatörleri var. Amatörler daha çok himayet edip profesyonelleri maliyeleştirirler, ne nesin gelsin, o sistemi, devleti, idareni alsın, eline idare etsin. Ve tabiaten biz teşkilatın anında o sisteme gedirik, gedirik o sistem olarak, gedirik o devlet olarak ki, vurduk ki İran işgal rejimine çıkarttık, onun yerinde bir sistem otursun. Bunun emniyeti olacak. Bu yolu kontrolü olacaktı. Bunun necə deyirler, adalet sistemi olacaktı. Bunun demek emniyet sistemi olacaktı. Bunun mali sistemi olacaktı. Bunların hamısı da indiden bunların üzerinde ne demeli hazırlanmalı. Necə hazırlanabilir? Teşkilatlanmalı hazırlanmalı. Teşkilat ile fakat bu değil ki biz mesela fakat geldik mesela ya 3 tane grup düzelttik çektik filan yeri vurduk dağıttık bitti gitti. Yok öyle teşkilat bu devletti bak. Siz indiden devlet olursun. Bu devletin necə ki tepeden tırnağa kimi müxtəlif kadrları vardı. O teşkilatın da müxtəlif kadrları olmalı. Teşkilat da yeteneklerine göre, çıxarlarına göre iqtisad bölümü olmalıdır, hərbi bölümü olmalıdır, siyasi bölümü olmalıdır, ideolojik bölümü olmalıdır. Bunun necə deyirlər, səhiyyə ya tibbi bölümü olmalıdır, ekonomik bölümü olmalıdır, kültür bölümü, hər bölümdə formalaşmalıyıq ki, bu sistemi itələdiyimizdə nəyə? Fars, İran işgal rejimini oradan çıxartdığında Azərbaycanın qurulmuş sistemini qoyaq onun yerinə. O sistem olmazsa o tökülər, hərcməz olur. Xiyafəndə hərkət çəkəcək bir yerə, biri deyəcək, dindən danışacaq birisi, sosialimizden danışacak birisi, Türkiye'ye gider birisi diyecek, mesela Rusya'ya gider birisi diyecek, Çin'e gider. Ama sistemin olandan sen bilirsen ne isteyeceksin. Yani o sistem, o teşkilat, yeni stratejini belirli. Bunlar hamısı bizim
ideoloji ve stratejimizden aslında. Yani bizim bir ideolojimiz olmalıdır ve o ideoloji esasında da stratejimiz belirlenmelidir. Onda biz her şeyimiz sistemleşer, sistem olar. Yoksa öyle herkes geldi danıştı, ona taraf tutuyor şey, badis dedi, seher seher mesela birisi geldi ona çarpıyı çalsa, o birisi geldi buna çarpıyı çalsa, ha, bu da Türkçe de bunu daha sıza, bu geldi ruhani bunu verecekse de bunu daha sıza, reisi bunu verdi verecek de bu birisi de, himmeti belirleyecek, nefzatı onu eleyecek, şefaati bunu eleyecek, onu eleyecek mi? Ben bunu eleyeceğim diyeceksin. Millet olarak ben bunu eleyeceğim. Benim partim de budur. Benim düşüncem de budur. Benim ideolojim de budur. Stratejim de budur. İstiklala getireceğim ve müstakil devleti kuracağım. Devletimin mahiyeti belirlenir. Tarifliysen desin ki bu devletin demek cumhuru olacaktı. Layık olacaktı. Dünyevi hukuka esasen olacaktı. Adaletli olacaktı. İrticaya karşı olacaktı. Bunlar hamısı tarifliysen. Yani sistemin hazırlanmışsa boşluk yoktur. Bu devlet töküldüğünde o devlet oturur onun yerinde. O sistem oturur onun yerinde. Ve burada da herkes mesuliyet taşıyor. Yani bu teşkilatta olan, o teşkilatlanmada yer alan olan hamısı şehir o mesuliyetleri tutacak. Diyor ki mesela Fersilenci, Tebriz'in mesela bir komitesi, ya bir mahalle komitesi görsün ki orada oranın olacak, o mahalle komitesi olacak oranın şehribanısı. O mahallenin şehribanısı olacak. Veya mesela olacak o mahallenin karar vericisi. Ve belirliğine göre ki ne olur? Bizim bir tane sistemimiz var bunun yerinde. Yoksa İran Fars işgal rejimini bugün vurdu, çıkarttı oradan. Eğer sistemimiz yoksa, eğer bir hemahenc hiyerarki yoktursa orada, yani bir disiplin yoktursa ki, vazifeler belli olsun, orada bir facia yaranır. Yani bir görsen ki mesela elinde silahla girdi, mesela 20 yıl bundan kabak birisi buna bir sille vurup ya mesela 5 yıl pulunu yiyip gelip ondan intikam alsın. O birisi gözün gelip mesela filan gelsin kızın istifli vermeyip de gelir olarak gülleye koşsun. O birisi istifli mesela bir bazısı bunun bazısına birisi söz atıp gelip onu güllelesin. Yo böyle olmamalı. Yani ona göre biz sistemleşmeliyiz ki bu devlet çıkarttıktan sonra orada boşluk olmasın. O sistem otursun onun yerinde. Bunu çıkardan da senin teşkilatını orada her şeyi alacak haline. Fermandehi bellidir, mavini bellidir, ustandarı bellidir, fermandarı bellidir. Ne? Oturuyor yerinde, ta meclis kurulsun, millet gelsin, rey versin, yeni yöneticileri belirlesin falan filan. Hiçbir şey de diyorsunuz, demez mi? Sistem ciddi. Ne overlook olur, ne çapkınçlık olur, ne intikam olur, ne hercmerc olur. Yani sistem olanda, teşkilat olanda biz mahdisi deriz mesela silahlanan O silah teşkilat silah. Sazman değil o. Bu silah ne içindir? Harda kullanacak? Kim kullanacak? Ne yolda kullanacak? Belirlenir. Yani o diyor ki bu silahı hemen götürüp aparım mesela istediğimi eleyim burada. Küçeden geçen birinin de cibini soyayım. Yok. Bu silah halkın emniyetini korumak içindir. Bu silah işgalçını defnetmek içindir. Bu silah serhatliği korumak içindir. Bu silah namusunu korumak için, milletin namusunu korumak içindir. Azatlığını korumak içindir. Millete adaleti pozanların karşısını almak içindir. Toprağına tecavüz edenlerin karşısını almak içindir. Onda olur, ne o teşkilatlanma zaruretini burada gelir görür ki. Ne olur? O teşkilat gitti yerine. İndi geldi bugün, günü bugün diye. Günü bugün Cumhur İslam'ını vurdu çıkarttı orada. Ne olacak? Azerbaycan'da bizim teşkilatımız var mı? Bunu alsın, eline alsın. Biz acaba teşkilatlanmış mısın? Bu meseleye hazır mı? Yok, değil. Ona göre herkes zaman itirmedi. Bir an evvel teşkilatlanmalıdır. Teşkilatlara bunlar mutalelik okuyup herhangi bir teşkilatın sizin inancınıza yakın olduğunu, mümkün 100% olmuyor. 80% verirse inancınızı temin ediyse, ona katılarak, ona destek vererek, onu formalaştırıp ve hatta ideal bir teşkilatımız eğer bugün bize göre eğer bir ideal teşkilat yoktursa ama belli bir sürece bizi idealizmimize doğru aparabilecek birisi varsa ona katılıp destek vererek ne neydi? işgala karşı savaşıp ve bir sistem yaradır. Sonra o sistem öz içinde evaluate olacak zaman içinde. Sistem ne diyeceğiz? Sistem
özünü güncelleştirecekti, özünü adapte edecekti, özünü ıslah edecekti, özünü yenileştirecekti ve halkın isteğine, yani milletin iradesi bunu değiştirecekti, formalaştıracaktı. Ona göre herkes bundan kaçmak hiçbir bahaneyle olmaz. Herkes her ne vaziyettedirse, her ne durumdadırsa teşkilatlanmaya doğru gitmelidir ve bu teşkilatlarda da görev alma. Yani ki kimse demesin ki ben eleyebilmem. Ancak ben görmesin, bazen yazılar değiller. Gelir her ki hamile teşkilatlanak necə teşkilatlar. Çok basit. Bəli, İran işgal rejiminde biz Amerika'da olacak teşkilatlanma bir farklı olay. Demek Fransa'da olacak bir başka formada olar. Türkiye'de olacak başka formada olar. Azerbaycan'da olacak başka formada olar. Biz bunlar yani ama İran'da olacak bambaşka bir formada olar. Çünkü İran tamamıyla diktatör bir bölgedir. Bakın siz Kuzey Azerbaycan'a gelin hücumu hiç basın. Gidersiniz, dilekçe verersiniz, yazılarsınız, açarsınız. Defteriniz de olar, yeriniz de olar, televizyonlara da çıkarsınız. Gazette iş bırakarsınız, gazetelerle de danışarsınız, gelirler. Seçkilere de gelip prezident adayı da olabilirsiniz, gidersiniz, olarsınız. Partiyada faaliyetini eləyə, bacara ya bacarınız. Türkiyədə eləcə, Amerika'da eləcə. Yani bu arada gidip bir mərkəz açıp, bir yer açıp, demək, oradan rəsmi yerini elan edib, faaliyetini apara bilər. Ama İran adlanan yerde bu olmaz. Siz gidip, mesela, dəftəri qoyarsınız, dəftəri, təbizi, mesela, Abrasan'da, mesela, İstiqlal Partiyasının dəftəri vardı, gəlin burada üzv olun. Bunu İran müsaadə eləməz. Fark eləməz İstiqlal Partiyası. Hər hansı bir partisi, əgər İran işgal rejiminin təyidi və onun istiqamətində, onun məsirində deyilsə, ona müsaadə yoxdur. Belə islah tələbi eləyə bilmir bunu. İslah, sadəcə islah tələbi eləyə bilmir. Nəticədə nədir? Bu, bizdə təşkilatlanma formu gizli forma var. Yəni, yeraltı təşkilatlanma. Yeraltı təşkilatlanma təşkilatla nə formada var? Buna bizim tüzüğümüz var. Buna bizim yazımız var. 20 il bundan qabaq. Yəni, cayıb Güney Azərbaycan İstiqlal Partiyası təşkil olanların həmən sonra necə təşkilatlanmağa bunu yazıb, yaymışıq. Ve ben bunun kıssasını indi burada diyeceğim. Şimdi ne formada olabilir? Belə bir nəfər. Her bir nəfər ki, özünü milletçi bilir, özünü Fars işgalına karşı bilir, Fars ağalığını kabul eləmir, ona direnməkdədir. O bir nəfər təşkilat, yani heç olmasa bunun iki nəfər tanıdığı var. Yoxdursa tapalıdır. Pardon. Yoxdursa iki nəfər tapmalıdır. Bu iki nəfər biri fərmandə olacaqdır, o biz iki nəfərə demək nənə rəisidir. Yəni bu disiplin olmalıdır. Əgər disiplin olmazsa, bəlli deyil ki, kim rəisdir, kim fərmandədir, kim məsuldur, kim məsul deyil, o təşkilat olmaz. Onda hər kəs görsən, elə istədiyini yenə deyilir. Demək, məhəllədə üç dənə dostluqsa, üç dənə inandığımız adam varsa, yığışıb, bir dənə tim vurmalı. Biri fərmandı. İndi o bizlər sayımıza görə məsuliyyət verir. Və bu tim, bu quru bir yerə məxsus deyil. Məsələn, bu şəhərdə olan obisində olmaz, bu nöqtədə olan obisində olmaz. Bu hər yerdə, hər zaman olar. Bir məhəllə uşaqlarından ola bilər, bir məktəb uşaqlarından ola bilər, bir universitet uşaqlarından ola bilər, bir demək, hər hansı bir yerdə bir timdə deyək, bir futbolda oynamışıq, bir qrupda oynamışıq, ya bir iş yerində birinə işləmişik, tanıyırıq, bilirik. Bunlarla nə üçünlə qura bilirik, beşinlə qura bilərik. Demək, biz beş nəfər olduq deyək ki, bir yerdə bir dənə tim qurduq. Bu beş nəfərin fərmandəhi deyək, X-dir. X. İndi otururlar, gəlirlər, şüur edirlər, baxırlar, əməliyyat edirlər. Əməliyyat o deyilsin, gidersen mesela filan yere vurasın, patlatasın, filan yere dağıdasın. Yok. Üç görüş mesela biz indiki təşkilatlanmağımızın bizim aktiv təşkilatlanma deyil. Yani bu sillular da qurulur. Bunlara deyirlər ki, sleeping cell deyirlər şeyde, İngilizce. Yani bunlar qurulub, hazırdır da, ama aktiv deyil. İstatı vuranda bunlar görürsünüz ki, birden çıkacaktı, eşya kontrol alacaktı. O zaman ki, mesela, deyək ki, dövlətin əleyhinə ciddi fəaliyyət başlandı, dövlət tökülməkdədir, bu sellər qalxacaq ayağa.
ne necə? Sistemdir. Çünki orada məsələn bu 10 nəfəri vardı bir qrupda, 5 nəfəri vardı, polisində 3 nəfər vardı. Bu kimlərlə necə formalaşdıracaq, adamlara məsuliyyəti verəcək, indi o birisilərə başqa adamları alacaq yanına və bunu görsünüz, orada düzənə alacaq, yeni bir düzən quracaq. Yəni, hər bir nəfər bir təşkilat, 3 nəfəri, 2 nəfəri taparaq, 3 nəfəri taparaq bir tim quracaqdır. O tim demək bir fərmanda təyin edəcək özünə. Səlahiyyət üzərində təbii ki, biz madəm ki, 3 nəfər bir-birimizi tanıyırıq, bilirik də hansının nəyə səlahiyyəti vardır, nə dərəcədə məsələn işlərində bacarı ola bilər. Ona görə də öz səlahiyyətlərinə görə fərmandəliklərini təyinləşdirəcəklər və bu təşkilatı bunu böyütməyə, bu timi böyütməyə, bu timi başa, yəni o timin deyək ki, 3 nəfərdən başladı, hər o 1 nəfər yenə də əlavədən bir ayrı 3 nəfərlik bir tim düzəldəcək. O yeni tim gəldi, o yeni tim yenə də hər bir üzvü müvəzzəf gəlsin, 2 nəfər tapsınız. 2 nə adam tapa bilməsə biz burada. Yəni, demək, bir Azərbaycanda biz 2 nəfər adam tapa bilmiriksə güvənək və onda gedir öləh. Yox, hamımızın var güvəndiyimiz adamlar. Demək, buradan başladı gedir. Demək, o ikinci tim bir dənə ayrı, yəni əvvəlki 3 dənədən indi 3 dənə ayrı tim düzəldi. Yaxşı. Bu 3 dənə ayrı tim yenə də həmin işi görəcək. Hə, o timin hər üzvü ayrı üzvlər. Nə baxırsınız ki, bir anda, məsələn, o 3 nəfərdən başlanan, bir dənə görürsünüz ki, bir dənə yetişdi. Məsələn, 200 nəfərlə bir dənə şeyə yetişdi. Kimə səhələ təbdil oldu, qrupa təbdil oldu. Amma hamısı da müstəqil özlərinin fərmandəlikləri var. Fərmandəliklər bir-birlərini gəlir, qoşulur. Ən yuxarıdakı o 3 dənəki fərmandəliklərini əcli fərmandəlikdir. İndi bu fərmandəlik təbii ki, o timi mən qurmuşam, deyək ki, məhəlləmizdə qurmuşam, hələ heç bir hizbi partində tanımıram. İndi düşüncələrimə baxıram, görürüm, mənim bir timim var burada. Hansı təşkilat bizim bu düşüncəmizə yaxındır? O təşkilatla irtibat. Gəlir, deyək ki, biz, məsələn, 3 nəfəri, 5 nəfəri, çoxlar çıxır, ha, deyirlər ki, biz 200 nəfəri, neyini yap? Bunlar 200 nəfər, 500 nəfər, bu şeylər çox işitmiş. Konkret olaraq 3 nəfər deyirik sizdən istəyirik, 3 nəfər. Onda, məsələn, bunun məhsulları da nəyini gəlir, partiyayla əlaqəyə gəlir. İndi görürsünüz ki, burada məsələn Təbrizdə deyək ki, bir 1000 dənə tim vardı fəaliyyət edir. Bir-birlərini heç tanımadan, bilmədən, amma bir yerdə əlaqədə olduqları üçün bir yerdən bunlar əmirlər, planlar bir yerdən gəlir, hamısı bir yerə vururlar. Bir dənə görsünüz ki, məsələn, deyək ki, duvar yazmadı, bir dənə şuar yazılacaqdır. Görsünüz ki, gəci qapısındakı timdə onu yazıbdır. Heç xəbəri olmadan, məsələn, bazar ağzındakı da onu yazıbdır və terminaldakı da onu yazıbdır. Hər yerdəki onu yazıbdır. Niyə? Çünki bir yerdən bu sistemləşir. Ona görə biz sistemlə hərəkət eləməyik və buna heç kimsə də qaçmasın desin ki, bilmirik, nəcə eləmirik. Elə o bir nəfər ki, istəyir, bugün iradəlidir, işqala qarşıdır və həqiqətən istəyir işqalı dəf eləsin, yığıb görəsində tanıdıqlarını yığacaq, güvəndiklərini seçəcək və onlardan üçünlər. Hər şey belə başlayıb. Azərbaycan Cumhuriyyəti Məhməd Əmin Rəsulzadə 3 dənə dostu ilə başlayıb qurubdur. Pis əvəri elə 2-3 nəfər dostu ilə başlayıbdır. Yəni, bütün şeylər bu cüdər ki, əvvəl 1000 nəfər yığışacaq bir yerə bir şey tapacaq. Yox, bunun bünövrəsini elə qoyan sən ola bilərsən. Sən bizi eşidən bu gün ki, ya məsələn Təbrizdə hansısa bir məhəllədə yaşayırsan, o məhəllədə 3 dənə adamı tanıyırsan, güvənirsən, 20 ildə tanıyırsan onları, bilirsən kiçini, böyükünü, ihtilata işləmir, rejimə işləmir, satqın deyil, səni satmaz, onların oturacaqsan bir dənə tim düzələcəksin. 3 nəfər. Hələ daha əsasısı Azərbaycanın hər yerində ki, bunu eləyəcək ki, Azərbaycanda zadında, özəl olaraq Tehranda buna çox çaba göstərmək. Dediyim kimi, bizim orada belə bir şərait olmayacaq ki, gedək bir yer açaq,
Cumhur İslamı buna olduğu süreçte işte fırsat vermeyecek. İran olduğu süreçte buna fırsat vermeyecek. Biz şeyde orada bir yer açalım. Yaşı gelin size burada talimat verili. Ha, sizin mesuliyetinizi biz tayinleştirdik. Sen fermanda, sen demek mavin, sen demek bekçi, sen bilmem sürücü, sen uçak filanı behmanı. Buna öyle bilmeyecek. Olmayacaktır. Ona göre gizli formalaşmalıdır. Şimdi Tehran bizim için çok çok önemlidir. Yani Tehran Azerbaycan'da biz biliyoruz ki ne olandan sonra Azerbaycan'ın yönetimi Azerbaycan'ın elinde olacak. Ama Tehran'da eğer biz hazır olmasa İran işgal rejimi bu Cumhur İslamı yıkıldığında Tehran'da belki yönetim bizim elimize düşmeyebilir. Çünkü Farslar bütün sistem Farsların elinde. Olan nehrine kuruluktu. Biz neticeden bugün ne demeliyiz? Tehran'da daha çok teşkilatlanmalı. Yani orada şudur demesin. Bizim Tebriz'le alakamız yoktu, imkanımız yoktu. Öyle eyni siyasetçi Tebriz'de yaşarsan Tehran'da bizim mahalle timlerimiz olmalıdır. Tehran'da bizim demek iş yerinde timlerimiz olmalıdır. Üniversitede işte timlerimiz olmalıdır. Danışır mektepte işte timlerimiz olmalıdır. Ve tanıdığımız, yani herkesin illa ki tanıdığı bir sekret adamları var ya sizin belki de mesela ha yüzlere çıksa şey olabilmez güvenebilmezsiniz ama 5 nefere 3 nefere tam güvendiğiniz adamlar var. Doğru. O 5 nefer 3 neferle başlayacaksınız. Ve hemen 5 3 de o güvendikleri 5 3'ünden başlayacak. Ve belirliğine göre Çin Komünist Partisi 4 neferle kurulur. Ve bunların demeyi planı neydi? Herkes her ay bir nefer getirmeliydi. Her bir o dört nefer yani bir ayda olduğuna neyse 800 nefer. Ondan sonra 2. şeyde şimdi belki 2 ayda çekmedi. Oldu 16. Ondan sonra daha da böyle böyle büyüdü. Bir öncesi çok zaman çekmeden Çin'in idareçiliğini cesirlendi. Bu öyle bu formada yani başladı. Hiç zaman gözlemeyince bir yerden diye mesela mevcut olacak bir tane 1 milyonluk ya mesela 10 bin kadro olan bir his aydan birden dökülecek Tebriz'e Tebriz idare edecek. Olmayacak. Veya mesela Amerika'dan bindecek uçağına getirecekler ya mesela Arabistan'dan bindecek uçağına getirecekler koyacaklar onu. Olmayacak öyle bir şey. Bu millet eleyecek. O hıyavan da eleyecek. O hıyavanın emniyetini, hıyavanın kontrolünü orada yaşayan edecek, saklayacak. Onu da kim edecek? Her şeysi müteşekkil de o edecek. Müteşekkil olan yapacak. Onlar ki müteşekkil de niye 57. İngilab'da mallalar kazandı? Sebebi var idi. Mallaların hücreleri var idi. Malla dağıtmıştı. Bütün kentlerde, şehirlerde, mahallelerde, her yerde mescidi var idi. Menberi var idi. Bir tane mallası var idi. O malla hamını tanıyordu. Dediğini de hamı yer bir yer emel ediyor. Hizbiler de zindandaydı. Kurular da zindandaydı. İrtibat daha yok. Özde kendisi çok rahat milletin dilinde danışıyordu. Bizimkiler dediler İzmir'den, Nismi'den danışırlar ki milletin kulağı takıldıydı. Şu an bunlar ne danışırlar? Ya beş tane mütercim tutacak bu ne değil, bu ne dedi burada? Gördüm mesela göz adam diğer botup danışır. Hizbi Tudan'ın mesela zadı veya mesela Peykar'ın mesul geldi danışır. O, adam diyor o ne dedi bu? Ne diyesin yani ama o malla kaşık yaladı hem her yerde odaklaşmıştı yani geçen 500 ilde 1000 ilde o hücrelerçi gruplar böldükler yayıplar bütün milletin gece evinde böyle tuvalete gitmesini de bunlar belirliyor. Ona göre ne oldu? Geldiler aldılar. Müteşekkil idiler geldiler aldılar. Ve hıyavanı yönetebildiler. Hıyavanı yönetebildikleri için padganları ele geçirdiler, silahları ele geçirdiler. Her şey gücü ele geçirdiler. Yani her şey bitmiş bunların elinde. Şimdi Azerbaycan Milli Hareketi'ndedir. O gruplar ki bunu eleyebilir. Yani bu formalaşmanın için ben dedim bu günden başlasanız her bir kez bu günden başladı. İnanın mesela bir aydan sonra siz olacaksınız. Eğer 3 nefreden başlamışsınızsa bir aydan sonra olacaksınız 9 nefre.
Yani her az bir her üç nefer 13 nefer olacak. Her üç nefer bir ayrı üç nefer yapacak. Hesap edince o bir ay bu 13 nefer her az üç tane yapacak. Vurun 3'e. 13'ünü vurun 3'e görün neyse olacak. 36 nefer de əlavə olacak. 13'ü de indiden vardı oldu 40. O bir sayıda olacaksınız. Bir anda göreceksiniz siz öyle mahalleni idare edersiniz. Sizin bir ordunuz var. Siz teşkilatsınız. Onda şuarı da belirleyeceksin. Onda məscidi de belirleyeceksin. Lazım da televizyondan deyorsan. Lazım da filan yerden çağırırsan. Çünkü senin irtibatın var. Otursan o üç nefere diyende 10 dakika çekmir. Hemen o şehirde de mesela diyor ki bir 100 nefere iletişim bunun sistemi. O 100 nefer bilir. 100 nefer formalaştırır. O 100 nefer de tanıdıkları ve dediğim gibi bu formada biz buna üzüm salkımı için bir tane salkımdı ama aynı zamanda tiket içeride biri kopanda biri kop. Hamısı cetmir. Yani bir denilen de biri bir yerde hata eləyende, biri bir yerde açıq verende, itilat bir yerde tutanda bir timden o tarafa gidebilme. Çok çok geçse, gelip gene de bir yerde danışırsa, bir yerde bir nefere götürsəz, çünkü sistem gelip de bir nefere götürüp çıxarsanız, oradan o tarafa kaldı, gelebilmez. Eyni sərətan kimi ki, gelip görsün ki, birinin sərətan tutup ayağından, mesela gelip bedenini, bir de görsün birinin bir parmağını kesmeyen o sərətan atılır kenara. Umarım. Bir de görsün mesela bileğini kesmeyenle, ama bu tedbiri olmayan da neni onda görürsün ki öldürür sənətən. Sənətən öldürmez o təşkilat. Ona göre her bir kez bu günlə, günü bu günlə elə bu danışığı eşidirsə baxıb dövrəsinə üç nəfər ən güvəndiyi adamı tapmalıdır. Onlarla ilk növbədə əmniyyətli bir şəraitdə danışmalıdır. Onlarla bir tim qurmalıdır. Biri rəhbər, biri fərmandı. İlla ki olmalıdır. Her timin bir fermandeh olmalı. Ve özümüze şey almayak ki, afilancaz fermandeh oldu ben diyor. Yok. Emr olacaktır. Fermandeh olacak. Disiplin olacak. O sen de olabilir. Sen obisi de olabilir. Hiç fark edemez. Bütün bu düzen hemen o disiplin üzerinde kuruldu. Eğer biz dursak desek ki, bəs mən emri kabul edemem. Bugün hiçbir devlet taş taşın üstünde durmaz. Doğru. Mümkün bizden daha çok, mesela o idare edilen daha çok səlahiyyatlısı da onun emrinin altında olur. Ama o düzene göre neyi? O emre tabi et. Çünkü biliyorsun bu yolu budur. Onu, ona göre o üç nefere grup, o üç neferden o timi grup, fermandehini belirleyip ve işinizi devam edecek. Şimdi, üzvecilliğe, yarcilliğe tapıp ve o pasif faaliyetler, yani ameliyat dahil edeceksin. Ameliyatınız nedir? Mesela desiniz ki, filan saat, filan dergede filan yerde mesela diyor ki filan şehrin filan mentekasında filan yerde görüşecek. Biliyorsunuz da üç nefer üçü de değişik yollarla mesela koymuşsunuz filan elmişsiniz orada o anda olmadı. Olduklarında demek ki bu aktif bir faaliyet içinde. Şimdi bunu 2. defa bunu çevirirsiniz ki demek filan mahallede filan şeyleri kararlayacak. Tamam siz tim olanda bu timin muhafızı olur, bu timin koruyucusu olur, bu timin bakıcısı olur. Şinasaya ne gedir? Şinasaya bir ameliyat, qabağı şinasaya lazımdır. Şinasaya olmasa hiçbir şey baş tutmaz. Yani siz evvel gelirsiniz, araştırırsınız. Filan yerde siz mesela bir şuar yazacak. Ya bir tablo bir hıyavanı kararlayacak. Bu hıyavan bir hafta bir nezaret altında olur. Onu bir üç nefer, beş nefer mesul olur ki, müxtəlif saatlerde gecenin, günüzün müxtəlif saatlerinde bunu kontrolda saxlasınlar. Baxırlar, raport edirlər, yazırlar. Saat filan da gəşk gəl. Gəşk, məsələn, maşını cipdi, bu rəngdədi. Məsələn, filan da hardan gəldi, harda gedi. Madem ki 5 gün, 10 gün gördüsü bu eyni gəli gedi. Demək ki, rutindir o saatte gəlir, oradan gəsi gedi. Demək, bildiriz ki, bunun gəşkdi, filan saatte gəlir. Bu bir dənə bilgi. Yəni, iş ki görəcək, bəs bu saatte görmeyecek. Çünkü bu saatte gəş gəlir. Bu saatin haricinde gəlir. Ondan sonra gəş neçə nəfərdir? Xiyabanda kameralar var. Kameralar harda yerləşir? Bu kameraları kuruküsünü çekeceksin. Gəlib oturup danışanda deyəcək. Bu xiyabanda məsələn 3 yerdə kamera vardır. O kameraların hardan geçsək görüşür, hardan geçsək görüşmür. Bu kameraları məsələn
acaba işten salmak olar mı olmaz mı bunlar? Nakşa çekilmeli. Yani bilgin olandan sonra bu kıyamanda mesela demek başka burada mesela itilatın da bir merkezi vardı. Veya mesela burada bəhsizcin ya sipahın da bir merkezi vardı. Bunlar mesela onda bura yaxşı yerde əməliyyat için. Ondaki da bir yerde bir yer seçer ki mesela bu təhdidi bu filanı olmasın. Ona göre tapadan şey eləməzsiniz ki əməliyyat edilir. Əvvəl təhqiqat olur. Təhqiqat qrupun gedir bunu araşdırır. Yolu gətirir, raport verir. İndi o tərrah qrupu gəlir, tərh tökür. Deyir ki, bəs budur, bu, əlimizdə bunlar var. Buna görə nə edir? Tərh tökür. Tərh tökür, filan saatdan, filan yerdən həmlə edəcək, əməliyyat edəcək, başlayacaq. 5 dəqiqənin içində bu xiyabanın hamısı yazılıb, tutulmalıdır. 5 dəqiqədən sonra çıxmalıdır. İçin nə vəziyyətləri? 5 dəqiqədə buraxacaqsın. Ay tablonu qurtarmamışam, dur mən filan dedim. Yox, 5 dəqiqədə qurtaracaqsın. Bəs bu olur disiplin, təmrin, əməliyyat və beləliyinə görürsünüz ki, siz nə eləmişsiniz? Təşkilatlanmışsınız. Yəni ki, bu hər bir tək-təkimizin üzərindədir. Hər məsuliyyət hiss edən Azərbaycanlının vəzifəsidir, məsuliyyətidir və hər tək-təki də edə bilər. Kimsə deməsin ki, edə bilər. Amma mən tutub bilmirəm, təşkilatda işləməmişəm. Hər halda bir yerdə işləyirsiniz ya müəllimsiz. Bir 20 dənə tələbəni idarə edirsiniz. Heç bir şey olmasa bir dənə ailəsiniz. Ailəni idarə edirsiniz. O ailədə bir 3 nəfər, 5 nəfər var. İdarə edirsiniz. Yəni hamınızda bu yönətin qabiliyyəti var. Sadəcə sizi zəif saxlayıblar. Sizi aciz göstəriblər. Elə bilər ki, dövlət sizi bacarmasın. Bacararsınız. Bax sən bacararsan. Başla ayağın qoy qabağa, bitim düzəltin. Və sonra da bizimlə əlaqə etmiş. Və YouTube-a təcəşinə. Məsələn, 3 nəfərlik biz olduq, 6 nəfər biz olduq, bu ay olduq, 9 nəfər bu ay olduq, filan nəfər. Və bütün, demək, o bəlli, dediyim kimi, o tim elə o deyək ki, bu gün düzəlib, sabah hətmən gəl filan yerdə patlasın, ya filan yerdə həmlə edəsin. Yox, bunlar uzun sürə sərmayə quzarlıqdır. Yəni, bir dənə təşkilatı hazırlayırsan bir dövlətin bir növrəsidir. Həmən o tim ki qurulur, o sabahla Azərbaycan Cumhuriyyətinin, Güney Azərbaycan Cumhuriyyətinin bir məsuliyyətini, bir qolunu yürütəcəkdir. O timi quran, o üç nəfər ki bunu başladıb qurubdur, indi məsələn elib yetişdiribdir, 1000 nəfərə, 2000 nəfərə, ya məsələn 50 nəfər olubdur, ya 10 nəfər olubdur, o sabahla dövlətin bir şöbəsinin, bir başının idarəçiliyini elə o məhəllədə olan, ora aid olan bir yerə, məsələn, Təbrizlərisə, görsün Təbrizin fərmandarısını keçirdilər. 1000 dənə kadr vardı bunun. 1000 dənə kadr var. Doğru. Küçədən gəlib inanmadığın adama verməyəcəksən ki, məsuliyyəti verəcəksən bu kadrlara. Məsələn, o adamlara deyəcəksən ki, siz buranın idarəçisi olsam, baxışların bunun dəftərləri var, bunun hesabları var, bunun bankları var, bunun filanı var. Hamısına bu cür işlər sən adamların belirlənir. Yəni bu məqam üçün deyil, məqam peşindədir. Yox, amma bu məqamlar, bu postlar olmasa da dövlət olmaz. Doğru. Amma ünəkəsə deyir ki, yox, mən məqam istəmirəm, mən filan eləmirəm. Buna məsuliyyətdən qaçmaq. Sən kad olursan vəzifə daşımaq üçün. Vəzifə, sabahki dövlətdə vəzifə daşıyacaqsan. Dövlət, bu səni ola bilər ki, göndərsin, gedəsən bir dənə ucqar nöqtədə savaşasan. Ola bilər ki, göndərsin dünyanın bir ən modern bir ölkəsi ilə müzakirə eləyəsən, diyalog aparasan, ya gedəsən, məsələn, bir yerdə, bilmirəm, bu dövlətə bilgi toplayasan və ya gedəsən, bir yerdə bu dövləti təbliğ eləyəsən. Yəni, o hər yerə qoyursa, hər hansı bir məmuliyyət verilirsə, bunu canı dilinə və bütün kapasitəmizlə, bütün bacarığımızla eləyəsən. O da ki, öncə çıxan deyir ki, mən heç bir şey istəməm, istəyəm, yalan deyil. Mən gələcəm və olacam. Zatən bundan ötürü. Kim olacaqdır? Əgər sən olmayacaqsansa, o birisi olmayacaqsa, kim idarə edəcəkdir? Tökəcək, bunu qoyacaq, dövəcək, şənədə edəcək. Vəli qulu gəlsin oradan, ölmədiyimiz bir hübbət gəlsin. Himmətilər, meyrəlizadələrə verəcək. Onlar da deyəcəklər, buyurun gəlin, buradan Vərziqanın qızılın, Tikən Təpanın qızılın, kəsin götürünə parın, biz fəqət elə mamamız, papamız tüktü də. Yəni, biz əgər bu sorumluluğu almasaq, deməsək, biz bu ana, vətən, Güney Azərbaycanın oğladı biziq, bu Atatürk millətin balası biziq və bunun
demeli korunması, bunun nezir gelip bir türlü güvenliği bizden asılıdır. O zaman bunu kim eləyəcək? Bunu gelecek Türk terörizmi eləyəcək. Bunu gelecek Fars faşizmi eləyəcək. Və yaxud ki, Şahzade Pəhləvi ya ki, Şehzade Mücahidin əkər. Yəni, bunun ayrı bir seçeneği yok ki, biz hansı tərəfdə olduğumuzu belirlemeli İhsan Salih. Siz çok güzel buyurdunuz. Bəli, ona görə yani herkes kaçmamalıdır. Aynen adet olup da ben bir şey istemiyorum. Mayo, mesela bana orada kimseni koymaram. Gelsin. Madem ki burada bir tane ya Təbrizdə bir tane tim düzelipti, bir tane grup düzelipti, bir tane təşkilat düzelipti, 1000 nəfərlik, 500 nəfərlik. Təbrizi sabah bu idare edeceğim. O kənada haqqı yoxdur dursun kənada desin ki, Həsən Qulu Qasımdır, Mahmud Əli, Hüseyin Əli gələcək diyor. O oranı idarəsi onun əli. Ona görə bu məsələ belə baxmalıdır. Biz bugün təşkilata gələn hər bir kəs, təşkilatlanan hər bir kəs gələcək dövlətin kadrlarıdır. Və bu dövlətin dedik ki, müxtəlif zəmində, müxtəlif səviyyədə hər türlü adama ihtiyacı var. Yəni hər kəs bu dövlətə işləyə bilər, bu təşkilata işləyə bilər, bu millətə işləyə bilər. Kimsə mən eləyə bilmərəm, mən nəyəm, mənim nəyəm var, şübhən deməsin. Hər kəsin bu xalqa verəcək bir xidməti var, bir bacarığı var və bunu eləyə bilər hər səviyyədə. Ona görə bütün bizi eşidən, bütün Azərbaycan üçün ürəyə çırpınanlar, bütün Azərbaycanın qurtuluşuna düşünənlərin birinci öləviyyəti budur. Baxın, birinci öləviyyəti budur. Təşkilatlanmaq. Bir tim düzəldəcəksən. 3 nəfəri yığ, bir dənə tim düzəl, onun fərmandəhi, demək, onun mavinləri bəlli olsun siyasi. Böyüdükçe məsuliyyət dərs böyüyəcəkdir. Yəni, çox alacaqdır. İndi siyasi böyle qolu açılacaqdır. Nizami qolu əlavə olunacaqdır. İqtisadi qolu olacaqdır. Kültürel qolu olacaqdır. Hər şey cəzb qolu olacaq, təbliğat qolu olacaqdır. Yəni, indi 3 nəfərsiz, deyirsiniz ki, bunu eləyir. Amma inanın ki, o 3 nəfərdən başlasanız, bəlkə 2 aydan sonra görəcəksiniz ki, məsələn, təbliğat qolu da olubdur. Demək, məsələn, kültür qolu da aça bilirsiniz. Və ya məsələn, iqtisadi qolu da yarada bilirsiniz. Məsələn, olmuşsa bir 20 nəfər, adama məsələn, ayda, deyək, məsələn, 1000 tümən qoyanda 20 000 tümən pulunuz var. Yəni. Bəs, iqtisadi qolu da açıldı. Yəni, buradan başlayacaqsınız. Bir durmaq yoxdur. Buradan başla. Bugün başla. Gecdir. Bugün başlasan bir aydan sonra nəticəsini görəcəksin. Biz çoxlu şeylərin demək təcrübəsini görmüşük ki, elə belə başlayıbdır. Yəni bugün böyük hizblər ki görürsün, böyük partilər ki görürsün, bunlar elə 2 nəfər, 3 nəfərlə başlayıbdır. Siz də o 2 nəfər, 3 nəfərdən ola bilərsiniz. Və dediyim kimi, ən güvəndiyiniz adamlardan başlayın, onlar da ən güvəndiyi adamlardır. O gizli qurumlar necə qurulur? Gizli qurumlar gəlib güvənmədiyi adamlar işlərini ala bilməzlər. Bütün mərhələlə, Göz İstiklal Partiyasına üzv olmaq nə qədər çətindir? Çünki mərhələ qurduyub ki, tanınan vasitəsilə təşkilatın içindən sizi biri təyid edilsə, işiniz daha rahatdır. Olmursa, məsələn, bir sürü də cəhb fəaliyyət edəsiniz, nəzarat olunan filan olur. Niyə? Bu əmniyyət üçündür, sərsən bir millətin taliyini bəhlirləmək üçün bizim haqqımız yoxdur. Bunu səhlənkarlıqla təhlükəyə ataq. Məsələn, deyək ki, elə balon kimi şişsin, hər kəs səhərli qapını açaq, haxarıltı ilə gəlir səhəri, səhər casusu da tökülsün bura, itilatı da tökülsün bura, Cumhur İslamının bütün fəsad məşəzləri də tökülsün bura. İndi nəsin, gəlsin, desin, millətin bütün əməyindən sonra gəlsin xəyanət olsun. Ona görə elə o tanıdığınız insanlarla başlayıb və bu formada o özəkləri, o timləri, həstələri böyüdərək, yüzlərə, minlərə keçirərək, təbdil edərək Azərbaycanın yönətim sistemini qurmaqda siz də rol götürün, siz də əməl edin, siz də bir addım götürün. Və bu xalqın rifahına borcunuzu əda eləyin və özünüzün, ailənizin, millətinizin qurtuluşunda səmərli və əbədi bir. Biz hamımız gəlib gedəcək, amma bu millət qalacaq, bu torpaq qalacaq, bu dövlət qalacaq. Ona nə qoysaq, o qalacaq. O bizim əcdadımız
bizden sonra gelenler bizden qabaqçılar bizə buraxıb, bizden sonrakılara da biz buraxıb. Bu devam.